Bakının Yasamal rayonunda silahlı insident baş verib. Kanal 13 APY istinadən xəbər verir ki, hadisə yeni Yasamal yaşayış massivində qeydə alınıb. Əsəd Əhmədov küçəsində 99VH886 dövlət nömrə nişanlı Chevrolet markalı avtomobilə atəş açılıb. İdarə etməni itinən sürücü nəqliyyat vasitəsini dərədən aşağı aşırıb. Hadisə yerinə Yasamal rayon polis idarəsinin 29-cu polis bölməsinə əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.